Amerika Birləşmiş Ştatlarının New York ştatında son sutka ərzində koronavirusa yoluxanların sayı 8327, ölənlərin sayı isə 954 nəfər olub. Bu barədə New York ştatının qubernatoru Andrew Cuomo mətbuat konfransında məlumat verib. Qubernator qeyd edib ki, ştat üzrə ölənlərin ümumi sayı 122031 nəfərə çatıb. Son 24 saat ərzində ölənlərin sayı 3565 nəfərdən 4159 nəfərə yüksəlib deyə Andrew bildirib. Qeyd edək ki, son 3 gündə ştatda koronavirusdan ölənlərin artım tempində azalma müşahidə olunub. İtaliyada koronavirus qurbanlarının sayı artıb. Qalanews.com saytı xəbər verir ki, son sutka ərzində İtaliyada koronavirusdan 525 nəfər dünyasını dəyişib. 4216 yeni yoluxma qeydə alınıb. Bununla da ölkədə ölənlərin ümumi sayı 15887 nəfərə çatıb. Qeyd edək ki, İtaliyada indiyədə 128948 nəfərdə koronavirus aşkar edilib. İspaniyada son bir gün ərzində 4300 nəfər koronavirusa yoluxub. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilir ki, bununla da yoluxanların ümumi sayı 135000-ə çatıb. Koronavirus qurbanlarının sayı isə 637 nəfər artaraq 13055 olub. Qeyd edək ki, bu günə qədər ölkədə 40437 nəfər sağalaraq xəstəxanadan evə buraxılıb. İranda ötən 24 saat ərzində yeni növ koronavirus nəticəsində 136 nəfər dünyasını dəyişib. Bunu İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Kianush Cahanpur deyib. Onun sözlərinə görə beləliklə İranda bu virusdan ölənlərin sayı 3739 nəfərə yüksəlib. Cahanpur deyib ki, ötən sutkada daha 2274 nəfər koronavirusa yoluxub. Ümumilikdə İranda bu virusa yoluxanların sayı 60500 nəfərə yüksəlib. Nazirlik rəsmisi əlavə edib ki, 4083 nəfərin vəziyyəti ağır və kritikdir. Cahanpur indiyədə 24236 nəfərin sağalaraq evə buraxıldığını deyib. Fransa 2-ci Dünya müharibəsindən sonra ən böyük iqtisadi böhranı yaşaya bilər. Qalanews.com saytı xəbər verir ki, Fransanın maliyyə naziri Bruno Le Maire ölkənin bu il 2-ci Dünya müharibəsindən bəri ən böyük iqtisadi böhran yaşaya biləcəyini açıqlayıb. Maliyyə naziri Bruno Le Maire senata verdiyi açıqlamada 2009-cu ildə olduğundan yəqin ki, 2.2%-dən daha artığını yaşayacaq. Bu üzləşdiyimiz iqtisadi böhranın dərəcəsini göstərir deyə qeyd edib. Xatırladaq ki, hökumət keçən ay təcili durum büdcə yenilənməsində iqtisadiyyatın bu il 1% azalacağını proqnozlaşdırmışdı, lakin sonradan bu rəqəmi yenidən nəzərdən keçirməli olduğunu açıqlamışdı. Qeyd edək ki, Fransada koronavirusa yoluxanların sayı 93780, ölənlərin sayı isə 8093 yüksəlib. Hindistanda koronavirus xəstələrinin sayı 4067 nəfərə yüksəlib, 109 adam dünyasını dəyişib. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə və Ailə Rifah Nazirliyi xəbər yayıb. Hindistan Səhiyyə Nazirliyi martın 5-ə axşam 3577 yoluxma hallarının olduğunu bildirib. Ümumilikdə ölkədə 3666 nəfər müalicə alır, 291 nəfər sağalıb, 109 nəfər isə dünyasını dəyişib. Yoluxanların ən çox sayı Madhya Pradesh əyalətindədir. Burada 690 nəfər xəstələnib. Ardınca Tamil Nadu 571 hal, daha sonra isə 503 xəstənin olduğu paytaxt Dehli gəlir. Hindistan hökuməti koronavirusun yayılmasının qarşısının alınması məqsədilə tədbirlərini davam etdirir. Qalanews.com saytı xəbər verir ki, Hindistan Dəmir Yolları və Ticarət Naziri Piyush Goyal bildirib ki, qatar vaqonları karantin xəstəxanalarına çevrilib. Onun sözlərinə görə səyyar xəstəxana əhaliyə dərman preparatları paylayacaq, habelə xəstələri karantində saxlayacaq. Qeyd edək ki, Hindistanda son sutkada 700 nəfər koronavirusa yoluxub. Bununla da virus daşıyıcılarının sayı 4067-yə çatıb. Bir gündə isə 32 nəfər pandemiyanın qurbanı olub və ölənlərin sayı 109-a çatıb. Aprelin 11-dən Tehran istisna olmaqla İranın digər vilayətlərində az riskli iqtisadi xidmətlər fəaliyyətə başlayacaq. Qalanews.com saytı xəbər verir ki, bunu İran prezidenti Həsən Ruhani koronavirusla mübarizə komitəsinin iclasında deyib. Onun sözlərinə görə 18 aprelədək çox riskli fəaliyyətlərə icazə verilməyəcək. Tehran vilayətində isə əmək fəaliyyətlərinə 18 apreldən başlanılacaq. Bundan əlavə dövlət idarələrində işçilərin 1/3-ü işləyəcək və fəaliyyətlər mərhələli şəkildə bərpa olunacaq. İran prezidenti bildirib ki, bütün fəaliyyətlər səhiyyə protokolları əsasında olmalıdır və protokollar İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyi tərəfindən elan olunub. İranda vilayətlər arasında avtomobillərin hərəkəti 18 apreldən başlanacaq və həmin müddətədək məhdudiyyət öz qüvvəsindədir deyə İran prezidenti qeyd edib. Ruhaninin sözlərinə görə təhsil sahəsində İranda orta məktəb və universitetlərin fəaliyyəti 18 aprelədək dayandırılıb. Yüksək dərəcəli təhsildə magistratura, doktorantura isə 18 apreldən fəaliyyətə başlayacaq. İran prezidenti koronavirusun çox yayılmadığı bəzi vilayətlərdə təhsil sektorunun fəaliyyətə başlamasının icazəsinin verildiyini deyib. Qeyd edək ki, İranda yeni növ koronavirusa yoluxma halı ilk olaraq 19 fevralda elan olunub. Bu günədək 58226 nəfər virusa yoluxub, 3603 nəfər isə həyatını itirib. Amerika Birləşmiş Ştatlarında koronavirusdan 9267 nəfər həyatını itirib. Qalanews.com saytı xəbər verir ki, bu barədə Johns Hopkins Universiteti məlumat yayıb. Qeyd edilib ki, ölkədə koronavirusa yoluxma ilə bağlı təsdiq edilmiş halların sayı 3025 min
minə çatıb. 16,8 min nəfər isə xəstəlikdən sağalıb. Böyük Britaniyanın koronavirusa yoluxmuş baş naziri Boris Johnson xəstəxanaya yerləşdirilib. Glanews.com saytı xəbər verir ki, Johnson şəxsi həkiminin tövsiyəsi ilə bu addım atıb. Belə ki, onun səhhətində virus infeksiyası aşkarlanandan 10 gün sonra problemlər qalmaqdadır və temperaturu yüksəkdir. Qeyd edək ki, Boris Johnson da martın 27-sində koronavirus aşkarlanıb. Rusiyada koronavirusa yoluxanların sayı 6000-i keçib. Glanews.com saytı xəbər verir ki, ölkədə son sutka ərzində 954 nəfər koronavirusa yoluxub, 2 nəfər isə virustan həyatını itirib. Bugünə qədər ölkədə 6343 nəfər koronavirusa yoluxub, virustan ölənlərin ümumi sayı 47 nəfərə çatıb. Qeyd edək ki, ümumilikdə 406 nəfər virustan sağalıb, 5890 nəfər müalicəsi isə davam edir. Almaniyada koronavirusa yoluxanların sayı 95000-i keçib. Glanews.com saytı xəbər verir ki, bu barədə Robert Koch İnstitutu məlumat yayıb. Bildirilib ki, son 24 saat ərzində 3677 yeni yoluxma faktı qeydə alınıb. Bununla da ölkədə yoluxanların ümumi sayı 95391 nəfər olub. Almaniyada koronavirus qurbanlarının sayı isə bir gündə 92 nəfər artaraq 1434-ə çatıb. Qeyd edək ki, Almaniyada koronavirus səbəbiylə həyatını itirən Türkiyə vətəndaşlarının sayı 34 nəfərdir. İsraildə son 24 saat ərzində 600 nəfər koronavirusa yoluxub. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bununla da ölkədə virusa yoluxanların ümumi sayı 8611 nəfər olub. Koronavirus qurbanlarının sayı isə 51-ə çatıb. İndiyədək 585 xəstə sağalıb, 141 nəfərin vəziyyəti isə ağırdır. Türkiyədə 20-65 yaş aralığında olan vətəndaşlar müvafiq qeydiyyatdan keçərək pulsuz maska əldə edəcəklər. Glanews.com saytı xəbər verir ki, bu barədə Türkiyə Prezidenti Administrasiyasının Baş Kommunikasiya İdarəsinin rəhbəri Fahrettin Altun bildirib. Fahrettin Altun qeyd edib ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın təlimatı ilə Səhiyyə, Nəqliyyat və İnfrastruktur Nazirliklərinin vasitəsilə əhaliyə paylanacaq maskalara əldə etmək üçün yaradılan xüsusi saytı daxil olub, müvafiq formanı doldurmaq lazımdır. Hər həftə müraciət edən vətəndaşlara həftədə 5 ədəd maska təhvil veriləcək deyən Altun, maskaların poçt xidmətlərindəki kargolar vasitəsilə pulsuz çatdırılacağını da qeyd edib. Qeyd edək ki, aprelin 3-dən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yeni növ koronavirusa qarşı mübarizə ilə əlaqədar olaraq ölkədə 65 yaşdan yuxarı və 20 yaşa qədər şəxslərin küçəyə çıxmasına qadağa qoyub. Xüsusi karantin qaydalarına əməl etməyənlər 392 lirə cərimə edilir.